Arıçı Familin şah balı öz keyfiyyətinə və dadına görə kəskin fərqlənir. Təmiz, faydalı və min bir dərdin dərmanı olan bu balı əldə etmək istəyirsinizsə, nömrə ilə əlaqə saxlayın. Çatdırılma pulsuzdur. 22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Bugün sizə çox maraqlı bir hadisə ilə bağlı məlumat və video təqdim edəcəyik. Çoxunuz bu məlumatı ilk dəfə eşidəcəksiniz. Videonu sona qədər dinleyin ki, hadisələrdən xəbərdar olasınız. Məlum olduğu kimi bir müddət əvvəl General Hikmət Həsənovun minaya düşməsi haqda məlumat yayılmışdı. Çoxları bu mövzu barədə müxtəlif fikirlər səsləndirsə də, hadisə şahidlərindən biri detalları təfərrüatı ilə açıb. Hərbi müxbir Elgün Gəncimsoy, 3 generalımızın, xüsusən hazırki baş qərargah rəisi Kərim Vəliyevin minaya düşdüyünü bildirib. O, bunları yazıb. Ağdamın Azərbaycan ordusuna təhvil verildiyi günüydü. Şəhərə girən bütün hərbi texnikalar və şəxsi heyət rayonun Qaradağlı kəndində toplanıb təntənəli marşa hazırlaşırdı. Kervanın bir ucu Ağdamın Evoğlu kəndində, bir ucu isə Hacı Məmədli kəndində idi. Lap öndə hərbi orkestr və rayon ictimaiyyətinin nümayəndələri durub. Hamının üzündə sevinç var. Gözəl və xoşbəxt mənzərədir. Bir az sonra təntənəli marşın sədaları altında hərbi kervan şəhərə gedəcək. Lap öndə isə general-leytinant Kərim Vəliyev, general-mayor Hikmət Həsənov və Fövqəladə Hallar Nazirliyinin general-mayoru Etibar Hüseynov hərəkət edəcəkdir. Seyid Lazım Ağa ziyarətgahının axundu, Seyid nəvəsi hər üç generalı Quran-ı Kərimin altından keçirib yola saldı. O möhtəşəm marş başladı. Mən müharibə zamanı Ağdam rayonunda Zahid Əliyevin yaratdığı könüllü dəstənin tərkibində karvana qoşulmuşdum. Ancaq biraz gec getdiyim üçün dəstədən kimisə tapa bilmədim. Məcburən, Ordu Birliyinin mühəndis istehkam rəisi Xaliq Hüseynovun köməkliyi ilə rabitə bölməsinin zirehli maşınına mindim. Hansı ki, həmin maşında birlik komandirinin müavini Polkovnik Elşan Qapakov da gedirdi. Bir nüansı da diqqətinizə çatdırım ki, gecə yarısından başlayaraq istehkam və keşfiyyat bölmələrimiz yol keçidlərini təmizləyərək irəliləmişdi. Hətta gecə bir partlayış da olmuşdu. Nəticədə hərbi texnikaya yüngül zərər dəymişdi. Xülasə, biz başladıq. Elşan Qapağov ciddi və zəhimli zabit olmaqla mən oturduğum zirehli maşının ön oturacağında oturmuşdu. Ona görə çox danışa, sevincimi ifadə edə bilmirdim. Amma telefonumla marşı çəkirdim. Birdən Elşan müəllim bir misal çəkəcəyini dedi və çəkirişi saxlamağımı istədi. Ona görə dayandım. Onda biz artıq yarılmış ikinci vala çatırdıq. Kərim Vəliyev, Hikmət Həsənov və Etibar Hüseynova aparan maşınla bizim aramızda cəmi bir maşın var idi. Gözüm öndə idi. Birdən elə bir partlayış oldu ki, bütün qapıları bağlanmış zirehli maşında sümüklərim titrədi. Generalları aparan maşının ön sağ təkərinin altında partlayış oldu. Maşın təxminən 3 metr göyə qalxıb sağ tərəfə, mina olması ehtimal olunan əraziyə düşdü. Yenə deyirəm, partlayış gözümün önündə və o qədər dəhşətli oldu ki, maşında kiminsə sağ çıxacağına ehtimal qalmadım. Donub qalmışdım. İlk reaksiya Elşan Qapağovdan gəldi. O ermənilərin ünvanına ağır ifadələr işlədərək maşından düşüb partlayış yerinə tərəf qaçdı. Sonra da rabitə rəisi Abgül komutan qaçdı. Arxamızca gələn tankın mexaniki, gənc gizir də tankdan düşüb ağlaya-ağlaya hadisə yerinə tərəf qaçdı. Çünki həmin gizir öncədən karvanın önündə gedəcəyini təklif etmişdi. Donuq halda baş verənləri seyr edirəm. Beynimi Şirin Mirzəyevin şəhid olması əhvalatı və hələ də baxdığım mənzərə didirdi. Çünki maşından düşən yox idi. Hamı ölüblər zənn edirdim. Amma tam əksi oldu. İlk olaraq ön qapı açıldı. Hikmət Həsənov maşından düşdü. Əlini belinə qoymağından və mimikasından belində bərk ağrı olduğu hiss olunurdu. Sonra arxa qapı açıldı. Ordumuzun hazırki baş qərargah rəisi Kərim Vəliyev düşdü. Sonra da Etibar Hüseynov. Yol dar və hərbi texnika ilə dolu olduğu üçün həkim briqadası əraziyə gələ bilmirdi. Elşan Qapağovun çağırışı ilə onun sürücüsü Etram Hüseynov maşının bir hissəsini təhlükəli əraziyə salaraq həkimləri gətirdi. Hər üç generala tibbi yardım göstərildi. Məlum oldu ki, yüngül xəsarətlərlə vəziyyətdən çıxıblar. Təklif olundu ki, generallar xəstəxanaya yerləşdirilsin. Ancaq Kərim Vəliyev və digər generallar rütbələrinə, dövlətimizin etimadına yaraşan şəkildə qərar verdilər. Onları Ağdam məscidinin qarşısında gözləyən rus zabitlərlə görüşəcəklər. Qərar belə oldu.
Amma mina necə təmizlənmişdi ki, partlayış oldu? Məsələsi araşdırıldı. İstehkamçı mütəxəssislər ərazini yoxladı. Cihaz siqnal almırdı. Sonra ekskavatorla asfalt örtüyü qaldırıldı. Məlum oldu ki, örtüyün altında əlavə bir neçə mina var. Hiləgər düşmən asfalti yandan oyaraq yerləşdirib. Qoyulmuş mina yalnız ağır baskıda partlaya bilərmiş. Onlar bizim oturduğumuz maşınla hərəkət etdi. Biz başqa maşınla hərəkət etdik. Ruslara və Əliyağalı kəndi yaxınlığında görüşdüyümüz erməni zabitlərinə baş verən hadisənin zərərləri bildirilmədi. Generallar görüşləri başa vurub aidiyyatı bölmələrə müvafiq tapşırıqlar verdilər. Siz onda Rus və erməni zabitlərinin qarşısında məğrurcasına duran Kərim Vəliyevi və digər generallarımızı görərdiniz. Səmimi deyirəm, yer üzünün ən soyuqqanlı canlısı olan ilan o vahimədən ürpənərdi. Vəng kəndi yaxınlığında baş tutan görüşdə ətrafı saran silahlı erməni əskərləri tir-tir əsirdi. Görüşdən ayrılanda sonuncu bizim maşın oldu. Şərəfsiz ermənilər sən demə, ətrafa snayper qrupları yığıbmış. Xüsusi əl işarəsi ilə maskalanmış qruplar ayağa qalxdı. Təxminən 20-yə yaxın snayper yol güzərgahının ətrafındakı dağın kolluqlarından qalxıb cəmləşdilər. Bəlkə də bu suyu qəstin ikinci fazası və yaxud da B planıydı. Amma qəhrəman generallarımız çəkinmədi. Döyüş meydanında dizini yerə qoyduğu düşmənə əsl döyüşçünün zabitin necə olduğunu nümayiş etdirdilər deyə Elgün Gəncimsoy bildirib. Dəyərli izləyicilər, videolarımızı izləmək üçün kanalımıza abunə ola bilərsiniz. Qarabağ, Azərbaycandır. Sağlıqla qalın.